2003. yılda bizim minimum əmək haqqı, belki de çoxlarının yadında değil, 9 manat idi. İndi 345 manat, elbette ki bu da yeterli değil, ancak dinamika var ve dinamika devam edecek. Minimum pensiya 2003. yılda 20 manat idi. Bugün 280 manata çatıb. Orta pensiya 500 manattan çoxdur. Orta əmək haqqı 940 manatdır. Elbette ki, yine de deyirəm, bu bizi qane edə bilməz. Ancak dinamika var, inkişaf var ve en önemlisi güzel perspektifler var.